Bu videoda mən sinir sisteminin quruluşu haqqında məlumat verəcəm və ilk olaraq deməliyəm ki, sinir sistemi struktur olaraq iki əsas hissəyə bölünmüşdür. Bunlardan birincisi mərkəzi sinir sistemi adlanır, ikincisi isə periferik sinir sistemi adlanır. Mərkəzi və periferik sinir sistemi özlüyündə də iki əsas hissəyə bölünür. Mərkəzi sinir sistemi kəllədə yerləşən baş beyindən ibarətdir. Burada onu elə çəhra ilə rəngləyəcəm. Həmçinin onurğada yerləşən onurqa beyini də aiddir. Onu isə mavi rənglə rəngləyəcəm. Bu onurğa boyunca aşağıya doğru irəlləyən nazik boruya bənzər strukturdur. Belə ki, beyin özü bir neçə müxtəlif hissələrdən ibarətdir. Ümumi giriş üçün onlardan ən böyüklərinin adını çəkəcəm. Burada biz beynə sol tərəfdən baxırıq. Üst tərəfdə yerləşən, müxtəlif rənglərə malik bu hissə baş beyin adlanır. Baş beyin sinir sisteminin ən böyük hissəsidir və yuxarıda yerləşir. Əgər biz yuxarıdan aşağıya, yəni şəkildəki kimi baxsaq, siz aşağıda yerləşən şöbələri görə bilməyəcəksiniz. Siz yalnız baş beyni görə biləcək və onun sağ və sol hissələrinin bölündüyünü görəcəksiniz. Biz həmin sağ və sol hissələri beyin yarımkürələri adlandırırıq. Baş beyin yarımkürələri. Deməli, sol və sağ baş beyin yarımkürələri mövcuddur. Bu şəkildə beynin ortasına baxırıq. Yəni beyni bu formada kəsmişik və sol və sağ yarımkürələri ayırmışıq. Sol yarımkürəni müşahidə etmək üçün ona bu istiqamətdən baxmalıyıq. Yuxarıdan gördüyümüz bu hissə ya baş beyin ya da yarımkürələrdən biridir. Aşağı hissə isə daha kiçikdir. Biz onu 2 hissəyə ayırırıq. İcazə verin burada sadə sxeminini çəkim. Bu hissə isə aşağıda onurğa beyni ilə birləşir. Bu hissə beyin kötüyü adlanır. İcazə verin yazım. Beyin kötüyü. O başbeyni onurğa beyninə birləşdirən hissədir. Şəkildə əyinə kəsiği göstərilmişdir. Beyin kötüyü 3 kiçik hissəyə bölünür. Beyin kötüyünün yuxarıda yerləşərək başbeyninə birləşən şöbəsi orta beyin adlanır. Orta beyindən birbaşa aşağıda yerləşən şöbə isə varol körpüsü adlanır. Varol körpüsündən aşağıda isə birbaşa onurğa beyni ilə birləşən uzunsov beyin və ya digər adı ilə desək medulla oblongata yerləşir. Nəhayət Beynin sonuncu şöbəsi arxada yerləşən Bu böyük hissədir. O beyin kötüyündən arxadadır və beyin kötüyü ilə əlaqəlidir. Bunu biz beyincik adlandırırıq. Beyincik beynin şöbələri bəzən adlarını embrional inkişaf dövründə əmələ gəldikləri strukturlardan götürürlər. Bu insan embrionunun şəklidir və bu embrionun beyni formalaşır. Ən öndə yerləşən bu şöbə ön beyin və ya daha uzun olan digər adı ilə prosensifalon adlanır. Ön beyindən arxada yerləşən bu şöbə isə orta indir. Həmçinin o da daha uzun adı ilə mezinsafolon da adlanır. Beynin orta beyindən arxada yerləşən şöbəsi isə romba bənzər beyin adlanır. Belə ki, ön beyin baş beyinə çevriləcək, orta beyin orta beyni, yəni beyin kötüyünün sadəcə bu şöbəsini əmələ gətirəcək. Romba bənzər beyin isə beyinin qalan şöbələrini, varol körpüsü uzun sov beynin və birincik əmələ gətirəcək. Siz artıq kiminsə beynin şöbələrini belə adlandırdığınızı eşitsəsəz, bu adların haradan gəldiyini biləcəksiniz. Onlar sinir sisteminin inkişaf dövrlərindən götürülüb. Burada onurğa beyninin təsviri var. Bu uzun boru onurğa boyunca Aşağı doğru uzanır. Onurğa beynindən ayrılan çoxsaylı strukturlar mövcuddur ki, növbəti videoda onlar haqqında danışacağam. Bunlar mərkəzi sinir sistemini əmələ gətirən hissələrdir və mərkəzi sinir sisteminə aid olmayan hər şey periferik sinir sisteminə daxildir. Mərkəzi sinir sistemi orqanizmin təxminən mərkəzində yerləşdiyinə görə belə adlanır. Periferik sinir sistemi isə bədənin qalan bütün hissələrinə yayıldığına görə belə adlanır. Periferik sinir sistemi iki müxtəlif tipli struktur burdandan ibarətdir Bunlardan birincisi sinir adlanır. İcazə verin burdakı siniri göstərim. Bunlar bütün bədən boyu yayılan uzun ipə bənzər strukturlardır. Sinirlər boyunca neyronların aksonları daşınır. Periferik sinir sisteminin ikinci əsas strukturu isə gangliondur. Ganglion tək isimdir. Gangliya isə cəmə bildirir. Gangliya sinirlərə bitişmiş düyünlərdir və onlar neyronların cisimlərindən ibarətdir. Onurğa beyni və ondan çıxan sinirlərin təsvirinin üzərində bir təşkilik etdim. Deməli, bu düyünlərdən biri, yəni periferik sinir sisteminin neyronlarının cisimlərini özündə birləşdirən gangliondan biridir. Burada sinirlərlə hərəkət edən aksonlardan bəziləri periferiyadan mərkəzi sinir sisteminə məlumat daşıyır. Onlar məlumatı periferiyadan bu istiqamətdə daşıyacaqlar. Bu zaman həmin neyronları aferent neyronlar adlandıracağıq. Aferent neyronlar məlumatı mərkəzi sinir sisteminə daşıyır. Başqa neyronların aksonları isə məlumatı əks istiqamətdə ötürəcək. Deməli onlar məlumatı mərkəzi sinir sistemindən periferiyə doğru daşıyacaqlar. Aksonları məlumatı mərkəzi sinir sistemindən periferiyaya daşıyan neyronlar isə efferent neyronlar adlanır. Efferent neyronlar. Bütün bədən boyunca yayılmış çoxlu sinirlər var. Onları müxtəlif yollarla qruplara bölə bilərsiniz. Amma biz qruplaşdırmağa ilk olaraq kəllə sinirləri ilə başlayırıq. Onlar kəllə sümüyündən xaric olan sinirlərdir. Bu sinirlər beyindən xaric olunur. Beyn mərkəzi sinir sistemi ilə periferiya arasındakı yolda irəlləyərkən kəllə sümüyündən keçirlər. Periferik sinirlər onurğa beyni sinirləri ola bilərlər. Onlar onurğa beynindən çıxırlar, mərkəzi sinir sistemindən periferiyaya doğru gedərkən onurğadan keçirlər. Onlardan bəzilərini çəkəcəm, amma əslində onların sayı daha çoxdur. Onlar cüt olaraq bədənin hər iki tərəfində mövcuddurlar. Ümumilikdə 12 cüt kəllə siniri və 31 cüt onurğa beyn siniri mövcuddur. Əgər Biz təkrar buradakı onurğa beyininin təsvirinə baxsaq, görərik ki, onurğa beyinin sinirləri əslində onurğa beyini kökləri adlı bu hissələrdən əmələ gəlirlər. Həmin köklər həm öndə, həm də arxada yerləşirlər. Bu şəkildə biz arxa tərəfdən baxırıq. Belə ki, arxada ganglionaya malik kök mövcuddur. Mərkəzi sinir sisteminə məlumat daşıyan aferent neyronlar arxa tərəfdə yerləşən onurğa beyni köklərindən keçirlər. Mərkəzi sinir sistemindən periferiyaya doğru məlumat daşıyan efferent neyronlar isə ön tərəfdə yerləşən onurğa beyni köklərindən keçirlər. Onlar onurğa beyni sinirlərində birləşirlər. Bu sinirləri qarışıq sinirləri adlandırırıq, çünki onlar aferent və Efferent neyronların qarışığından ibarətdirlər. Bu sinirlərin hər biri proksimal, bədənin mərkəzinə yaxın, başlanğıcdan distal, bədənin mərkəzindən uzaq sona doğru hərəkət etdikcə, onların hər biri təkrar-təkrar şaxələnəcək və getdikcə daha da kiçik şaxələr əmələ gətirməyə davam edəcəklər. Çünki onların getməli olduqları yol uzundur və onlar bütün bədən boyunca yayılmalıdırlar. Beləliklə, sinirlərin bu proksimal hissələri adi gözlə görülə biləcək qədər böyükdürlər. Distal hissəyə çatdıqda isə onlar o qədər şaxələnmişdir ki, artıq mikroskopik hal alıblar və bədən boyunca yayılaraq bütün bədənin mərkəzi sinir sistemi ilə əlaqələndirən mikroskopik sinirlərə çevriliblər. Bu demək olar ki, bütün kəllə və onurğa beyni sinirlərinə şamil oluna bilər. Yadımdan çıxmışdı. Kəllə sinirlərini göstərmək üçün başqa bir şəklim də var. Bu beynin aşağıdan təsviridir və kəllədən çıxan bütün uzun ipə bənzər cisimlər kəllə sinirləridir. Onlar kəllə sümüyündən çıxıb periferiyaya doğru istiqamətlənəcəklər. Onların hamısını çəkməyəcəm, amma kəllə sümüyündən çoxlu kəllə siniri çıxır. Sinir sisteminin quruluşunun qısa xülasəsi ilə tanış oldunuz, lakin öyrənməli olduğumuz çox şey var. Mən sizə sadəcə bu haqqda giriş verdim. Növbəti videolarda isə daha çox xırdalıqlardan tanış olacağıq.